Tovuz rayonunda yol qəzası qeydə alınıb. Oxuazın bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Qazqollu kəndində baş verib. İlkin məlumatlara görə qəza zamanı VAZ-2106 və VAZ-2107 markalı avtomobillər toqquşub. Hadisə zamanı 4 nəfərin xəsarət aldığı bildirilir. Bunlar Sadıqov Ruslan Niyazioğlu, İsayev Mirzə Komsomoloğlu, Qarayev Səxavət Bakiroğlu və Məmmədov Natiq Tofiqoğludur. Yaralılar Tovuz rayon mərkəzi xəstəxanasına aparılıb. Onların bəzilərinin vəziyyəti ağır qiymətləndirilir. İlkin məlumata əsasən qəzaya səbəb yüksək sürət olub. Faktla bağlı Tovuz rayon polis şöbəsində araşdırma aparılır.